Hadə, sən də mənim çox dəyərli qardaşımsan, xoş gəlmişsən. Fariz Mirxiyev. Allah sənə var eləsin. Əvəl, sən mənə buyur. Namik qardaşım, sənin haqqında çox sözlər deyim, mən danışmağı xoşlamıram. Mənim ustadım Aşıq Şakir olub, onun çox sözləri olub, amma bir sözlə vardı, Namik, üzərə getmək. Deyirdim, mən Aşıq qanana, canım qurban qanana, hər yetənə silirmə, silir ver qanana. Öpürəm səni, adil deyəcək, öpürəm səni. Bağrıma basıram. Sən bugün bura məni dəvət eləməklə gör nə qədər burada doğmalarımla görüşdüm. O gün olsun, 120 keçirdim. Allah imkan versin. Allah canım sağlasın. Təşəkkür edirəm, Mahmud qardaş. Əvəzxan müəllim, mənim üçün böyük bir şərəfdir ki, mən sizlə bir səhnədə çiyin-çiyinə dayanıram. Hər vaxtın seyir, hörmətli qonaqlar, əziz, dəyərli ziyafət iştirakçıları, hər birinizi görməyimə mən də çox şadam və səbəbkarımız Namik bəy, mən də uzun ömür, can sağlığı arzulayıram. 35 yaşa qədəm qoyur. Elə elin o başı bu başı olmayan kimi vaxtında vədənin o başı bu başı olmaz. Elə mənə tam ad günündə söz verdi. Mən səni təbrik edirəm qardaş, uzun ömür, can sağlığı arzulayıram. İnşallah gələn il bu vaxt, mən uzun uzadı deyirəm, amma yaxın vaxtları da olsa, gələn il bu vaxt inşallah biz sizin tonuzə yığışaq Allahın köməkliyinlə. Aylar ömrümüzü çapdı, taladı. İl başına dolandığım qoymadı. Endirirdi aşağıya pəs bizi, zil başına dolandığım qoymadı. Nə bir dinər, nə bir hava çalardı. Nə insanlar xoş xəyala dalardı. Saz da, tar da, quru taxta qalardı. Tel başına dolandığım qoymadı. Bir bilbil olsaydı, güldən düşərdi. Nəğməyə dönməzdi, dildən düşərdi. Allah Məhəmmədən oğluna rəhmət eləsin. Namik də qocalardı, əldən düşərdi. El başına dolandığım qoymadı, el başına dolandığım qoymadı. Mən sizin hər birinizə elə Namik adından, öz adından öz təşəkkürlərimi bildirirəm. Sağ olun, var olun. Allah sizə qorusun. Allah sizə can sağlığını versin. Namik Çaban oğlan. Təmenna yedirəm koca dünyadan. Təmenna yedirəm koca dünyadan ömrü insanda qalacaq. İdrak karvanlı süraka baka yayıyor özlerinde kalan cavallı. Ay Namik, keder olsa
yaxşı edir, vallah qədrini bilən varsa bu əlmanavanuy. Mən aşıq oyuna, qurban olum aynanı qabətüva boyuva. Sənin 35 yaşımı gördüm, bu da adan arzu budur ki, gün o gün olsun gəlim səniz toyuva, nəinki səniz bal olun. Nə qəyir, nə tircəmir, kətircəmir. Gözüm doyan deyilir. Nə bir bölüm döyünə yayaman, nəman, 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 atası olmayan qədrini bilir, yanabilir atası dünyaya. Thank you.
Biz mən sizə gedən yolumuq, siz səlamat qalan.